Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri, növbəti bir mənzildə hamınızı salamlayırıq. Bugün çox gözəl bir təmirli mənzillə sizi tanış edəcəyik. Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi Əsəd Əhmədov küçəsində 77 nömrəli avtobusun son dayanacağına 2-3 dəqiqəlik piyada məsafəsində yeni tikili 13 mərtəbəli binanın 8-ci mərtəbəsindəyik. Burada mənzili sizlər təqdim edirik. Mənzilimiz 65 kvadrat ümumi sahəyə malikdir. Bir otaq olub, qanuni bir otaq olub, iki otağa pirdelik olunmuşdur. Yeni təmir olunub və təmirdən sonra yaşayış olmayıb. Mənzildə qaz suyuşuq təminatı fasiləsizdir, sənəd kupça çıxarışdır, dövlət ipotekası təsdiq olunmuş şəxslər də mənzilə müraciət edə bilər. Mən mənzil haqqında bütün məlumatları qeyd edəcəm, videonun sonlarına yaxın qiymət haqqında da sizlərə qeyd edəcəm. Keçək mənzilimizin təqdimatına əzizlərimiz. Çox gözəl bir binadır, ərazinin ən keyfiyyətli binalarından biri sayılır. Geniş həyəti var, avtoparkingi var, iki sürətli sigma lifti mövcuddur, sərgəli, baxımlı bir binadadır. Burada mənzilimizin giriş hissəsi yerləşir, baxın, giriş qapıdan mənzilə daxil olur, belə bir koridor hissə var, belə bir gözəl koridor hissəmiz var, döşəmə laminatdır, divarlarımıza gözəl aboylardan, lepqalardan istifadə olunub və mənzilimizin burada qonaq otağı yerləşir. Çox geniş, işıqlı bir qonaq otağı var. Yəni, istədiyiniz əşyalarınızı bura rahatlıqla yerləşdirə biləcəksiniz. Çıl-çıraq, pərdə, kombi, bateriyalar, spotlar, hamısı tam şəkildə yerləşdirir və mənzilin qonaq otağından eyvana çıxış hissəsi var. Yəni, gir yaşa evdir, alıb rahatlıqla köçüb yaşaya bilərsiniz. Yaxınlığında 308 nömrəli məktəb, Albalı uşaq bağçası və digər yaş obyektləri var. Araz market, Bravo market. İri supermarketlerde zengin bir ərazidədir. Burada mənzilimizin sanitar qovşağı yerleşir. Sanitar qovşağımıza da lazım olan bütün aksesuarlar qurulub və hazır vəziyyətdədir. Baxın əzizlərimiz, burada böyük bir otaq olub. Otaq ortadan bölünərək mətbəx, yəni mətbəx olub, adizə bir mətbəx olub. Mətbəxə böyüdüblər, biraz ortadan da bölüblər və mətbəx hissəni bu istiqamətə gətiriblər. Belə bir mətbəx hissə yaradıblar. Qapısı var, havalandırma şaxtası var və buradan ikinci şiman işıqlandırılır. Belə bir mətbəx hissəmiz var. Alıb öz cibinizə uyğun, zövqünüzə uyğun mətbəx mebeli quraşdıra bilərsiniz. Görürsünüz. Və mənzilin yataq otağı yerləşir burada. Və burada isə mənzilin yataq otağı yerləşir və yataq otağından da eyvanımıza çıxışımız var. Yataq otağımızda da çıl-çıraq, pərdələr tam şəkildə yerləşdirilir. Yəni, gənc ailənin əşyaları bura rahatlıqla yerləşdirilə bilər. Yəni, normal yataq dəstinizi bura yerləşdirə bilərsiniz. Keçək mənzil haqqında ümumi məlumatı və qiyməti sizlər deyim. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Əsəd Əhmədov küçəsi, 77 nömrəli avtobusun son dayanacağında yeni tikili 13 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. 65 kvadrat ümumi sahəyə malikdir. Mənzilin kupçası var, tex pasportu var. Qeydiyyatda heç kim yoxdur. Birbaşa notarial qaydada alqı-satqı edə bilərsiniz. Qaz su işıq təminatı daimdir. Nə qazın, suyun, işığın, komendant pulun bütün borcları tam şəkildə ödənilib. Yəni evdə heç bir problem yoxdur. Girovda falan deyil. Dövlət ipotekası təsdiq olunmuş şəxslərdən müraciət edib mənzili öz adlarına rəsmiləşdirə bilərlər. Mənzilin qiyməti 123 min manat başlanğıc qiymətdir. Real alıcı cüzi endirim olunacaq. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan əlaqə nömrəsi əlaqə saxlayıb mənzilə əyani şəkildə də baxa bilərsiniz. Mənzil haqqında bu qədər. Allah alanı və satana xeyir versin. Növbət çəkilişdə və mənzildə görüşünə dək.